Tarif Şurası bütün dərman vasitələrinin hazır ki vaxta qədər təsdiq edilmiş topdan və pərakəndə satış qiymətlərinin yuxarı hədd olaraq tətbiq edilməsi barədə qərar qəbul edib. Qərar dərmanların daha da ucuzlaşmasına şərait yaradacaq. Daha bir yenilik ölkəyə gətirilən dərman vasitələrinin qeydiyyat prosesinin 4 aya qədər azaldılmasıdır. Bu da xaricdən gələn dərmanların satış yerlərinə daha tez çıxmasına şərait yaradacaq. Eyni zamanda ölkənin dərmana olan tələbatının yerli istehsal hesabına ödənilməsi də əsas prioritetlərdəndir. Azərbaycanda əhalinin sosial rifahının yaxşılaşdırılması və əczaçılıq sahəsinin inkişaf etdirilməsi prioritet istiqamətlərdəndir. Bunun üçün Prezident İlham Əliyev dərman vasitələri haqqında qanunda və bu qanunun tətbiqi barədə fərmanda dəyişiklik edib. Bu dəyişikliklərlə dərman vasitələrinə əczaçılığın təmin olunması, çeşid sayının, keyfiyyətə nəzarətin artırılması və daha aşağı qiymətə satılması məqsədi ilə tələblər müəyyənləşdirilib. Bununla əlaqədar olaraq aidiyyatı qurumlara bir sıra məsələlərin yaxın zamanlarda həlli tapşırılıb. Prosesin devamı olarak Tarif Şurası bütün dərman vasitələrinin hazır ki vaxtı deyə təsdiq edilmiş topdan ve pərakəndə satış qiymətlərinin yuxarı hədd olarak tətbiq edilməsi barədə qərar qəbul edib. Bu da əhaliyə dərmanları daha aşağı qiymətə almağa imkan verəcək. Bu qərar qəbul olunana dək dərman vasitələri üçün vahid qiymət tətbiq olunurdu ve bütün apteklərdə dərman vasitələri həmin vahid qiymətə satılırdı. İndi isə həmin vahid qiymətlər yuxarı hədd olarak təsdiq edilib. Yəni, dərmanlar təsdiq olunmuş qiymətlərdən aşağı qiymətə satıla bilər. Yeni qərar dərman vasitələrinin əlçatanlığının yaxşılaşdırılmasına, bu sahədə daha əlverişli rəqabət mühitinin yaradılmasına və əhalinin dərman vasitələrini tənzimlənmiş qiymətlərdən aşağı qiymətə almasına imkan verəcək. Bundan başqa qərara əsasən dərman vasitələrinin qeydiyyat prosesi sadələşdirilib. Əvvəlki qanunvericiliyə görə bu prosesi həyata keçirmək üçün 9 aydan çox vaxt tələb olunurdusa, indi bu müddət 4 ay ərzində yekunlaşmalıdır. Qeydiyyat prosesinin azaldılması ölkəyə gətirilən dərman vasitələrinin bazara daha tez çıxması şərait yaradacaq. Daha əvvəl istənilən bir dərman vasitəsinə görə müraciət etmiş şirkətlərin nəticə alması üçün 8 aydan il yarıma qədər keçən zaman dırnaq içərisində deyək süründürməçilik bugün artıq var olan problemlər nəzərə alınaraq verilən qanundakı dəyişikliklə 3-4 ay ərzində qeydiyyatın həyata keçirilməsi daha çevik mexanizmaların yaranması üçün imkan yaradı. Ümumilikdə əczaçılıq məhsullarına tələbatın yerli istehsal hesabına ödənilməsi ilə idxaldan asılılığın azaldılması, istehsalın lokallaşdırılması məqsədi ilə yeni istehsal müəssisələri yaradılması da əsas istiqamətlərdəndir. Məhz əczaçılıq sənayesinin inkişaf etdirilməsi məqsədi ilə dövlət başçısının sərəncamı ilə Pirallahı Sənaye Parkı yaradılıb. Ümumi ərazisi 30 hektar olan Pirallahı Sənaye Parkında hazırda 6 sahibkarlıq subyekti rezident kimi qeydiyyatdan keçib ki, bunlardan da ikisi artıq fəaliyyət göstərir.